24 fevral gecə saat 2-nin yarısı biz Heydər Əliyev Beynəlxalq Havalimanındayıq. Millət vəkillərimiz Tahir Mirkişili və Sultan Məmmədov İrəvandan Bakıya elə indicə qayıtdılar və ekskluziv olaraq kadrları və müsahibəni sizə elə indi təqdim edəcəyik. Hal-hazırda yaxınlaşırıq millət vəkillərimizə. Tahir Məmm, xoş gəlmişsiniz. Sultan Məmm, siz də xoş gəlmişsiniz. Axşamınız xeyir olsun. Axşamınız xeyir olsun. İlk təəssüratlarınızı bilmək istərdik. İlə gələn kimdə sizə yaxınlaşan elə məhz sizdə məlumat alanda Baku TV oldu ekskluziv olaraq. İstərdim fikirlərinizi bildirəsiniz. Maraqlı və gərgin bir səfər oldu. Düşünürük ki, biz Sultan Məmmin bir yerdə qarşımızda hansı hədəflər qoyulmuşdu, onları çatmağa çalışdıq. Dövlətimizi və xalqımızı lazım və layiqincə təmsil etmək üçün əlimizdən gələn etdik. Daha düşünürüm ki, ətraflı informasiyadan bağlı biz bir gün daha bir rəsmi bir informasiya verəcəyik. Çünki məsələlər kifayət qədər maraqlıdır, böyükdür və bundan bağlı hansı suallarınız olsa cavab verməyə çalışacağız. Sultan Məmmin də fikrini istərdim alım. Mühafizə ilə bağlı, təhlükəsizliyinizlə bağlı və o görüşlərdə siz hansı fikirləri səsləndirmək istərdiniz? Qısa olaraq, vaxtınızı çoxalmaz. Böyük səfərdən gəldik, hər birimiz yorulmuşuq. Mən sadəcə ona qeyd etmək istərdim ki, bu uğurlu səfərimizə görə biz hər birimiz dövlətimizə, xalqımıza, ölkəmizin dövlət başçısına, bizi bu qələbəyə gətirən ordumuza, Allah şəhidlərimizi rəhmət eləsin, Allah qazilərimizə can sağlığı versin. Onlara minnətdarıq ki, qürurlu bir ölkənin vətəndaşı kimi xalqımızı, dövlətimizi böyük bir tədbirdə təmsil etdik. Və təhlükəsizliyimiz bunlar hamısı bizim üçün bir şərəf idi ki, biz bu ölkəmizi, qürurlu Azərbaycanımızı təmsil etdik. Və bütün o təəssüratlarımızı əminəm ki, tədbir barədə növbəti günlərdə sizlərlə görüşüb paylaşacaq əlbəttə. Çox sağ olun, bir daha xoş gəlmişsiniz Azərbaycan. Sağ olun. Da bu hava maşını burada bizde geldi. Bir de maşını. Sağ olun, bilirim. Sağ olun.